Mənim üçün ən əziz məktəb olan Horadı Uşaq Musiqi Məktəbində müəllim və şagirdlərin birliyi ilə, valideynlərin birliyi ilə qarşıdan gələn Novruz bayramını təbrik edirik. Mən də öz növbəmdə bu bayram münasibətilə bu məktəbi üzvlərin və bu tədbiri hazırlayan kollektivin onlara da öz dərin təşəkkür və minnətdarlığımı bildirirəm. Ondan sonra belə-belə gözəl neçə-neçə bayramlar keçirsinlər və küsürlər o varsa bu bayramda barışsınlar. Yeni ilə yeni arzularla. Sağ olun. Bayramınız mübarək. Bütün Azərbaycan, Horadın Uşaq Musiqi Məktəbi, Füzulilər, hamınız bayramınızı təbrik edirəm. Novruz birliyin, bərabərliyin, yenilənib gözəlləşən təbiətin rəmzi, ocağın bərəkəti, əsrlərin yadigarı, doğmaların sevinci, Novruz el şənliyi, el birliyi, dirçələn həyatın bayramı. Novruz bayramınız mübarək.